Səs gün axşam. Bahadır. Axşam mən gəl görürəm, kəs harda var? Hansı mənim adı var? Mən deyir səndən hamısı gözəlidir. Hansının adı var, hansı adı yoxdur? O adamların ki, adı orada olmayacaq, gəlib bizə səs verməyəcəksə, onda o bizimlə olmayacaq. Çünki, yenə deyirəm, bu mənim namizədimdə cənab prezidentin bizim partiyamızın namizədidir. Şabran Siyazən seçki dairəsindən deputatlığa qeydə alınmış namizəd Sadiq Qurbanovun seçilməsi üçün təxribat xarakterli çıxışlar edilib. Belə ki, Yeni Azərbaycan Partiyasının Siyazən şöbəsinin sədri Etibar Musaquliyev icra hakimiyyətinin akt zalında keçirilən görüşdə vətəndaşları partiyanın namizədini seçməyə, başqa namizədləri isə rayondan qovmağa çağırıb. Siyazəndən göndərilən videoda görünür ki, Etibar Musaquliyev idarə və müəssisə rəhbərlərindən Sadiq Qurbanovun seçilməsini tələb edir. Həmin görüntüləri təqdim edirik. Olur məhsin evlərdə gəlsin. Bir müğənni var. El Hüseyin, gəlir girib qapılara, mənə səslənirəm, mən əzizdə deputat olar. Deputat xalqın səsini eşitən, yəni orada birbaşa Cənab prezidentlə, parlamentlə, prezidentlə milli məclis arasında əlaqə yaradan insanlar. Ora salatlı, yüksək səviyyəli, hər şeyi bilən, paraqlar şu an. Yoxsa hər çatan gəlin yaxın. Bizim də deputatımız alimdir, institutda dərs deyil. Kifayət qədər salatlı adamdır. Bilmiyorum, Ali Mert'in peşimiz, Ali Mert'in bizde başımız vardı. Ali Mert'in yerisi, bir de güzel bir insan. Böyle layaqətli, sədaqətli, salahlı, kifayət qədər salahlı. Ve təmiz bir insandır. Şimdi görüşürken, görüşürken bir dəvət edecek. Şimdi ayın 7-sində hamımız orada işlere gelecek. O deputatla görüşmek istiyor. Orada görüldük ki nedir insandır? Bu her adamın deputatı var mı? Deputat bu boyda milleti təmsil edəməz. Onu gör də. Ya hap çox soğur. Eləm deyiləm bizim namizətimiz o. Belədir. O hər gözdən xarş edir. Yenə deyiləm. O siyahını biz nəzarət edəcəyik. Şəxsən mən Akşin mənim oturacağım. Seçki günü akşamı. Bax hadi. Akşin mənim gəl bir sürən kes. Harada var? Hansın mənim bir yalı var? Mən deyir səndən hamısı gözlərim. Hansın adı var? Hansın adı yoksa? O adamların ki, adı orada olmayacaq, gəlib bizə səs verməyəcəksə, onda o bizimlə olmayacaq. Çünki, yenə deyirəm, bu mənim namizədimdir, cənab prezidentin bizim partiyamızın namizədidir. Əgər bu kişini göndərirsə, cənab prezident ki, bu dairədən, bu bizə etibar edir, etimad göstərir, biz onu seçməsək, onda nə olar?